Mən oğluma öyrədirəm qadınları xoş tutmağı, qız övladını tutmağı, eşq üçün darıxmağı. Mən oğlumu öyrədirəm. Hətta evdə iş görməyi, yemək yoxsa bişirməyi, gözəl sözlər söyləməyi. Mən oğluma öyrədirəm. Bir gəlsə ağlamağı, ağlayanı ovutmağı, qadın ahı almamağı. Mən oğlumu öyrədirəm. Acı sözün qəlb qırdığın, mən şiddətin can aldığın, xəyanətin, yanlışlığın mən oğluma öyrədirəm. Bütün yanlış doğruları kaş ki düzgün yetişdirə hər analar oğulları. Mənə anam öyrədib qadınlara hörməti. Deyib oğul qadındır hər kişinin qeyrəti. Qadın sevgi, məhəbbət, qadın ana, bacıdır. Qadın ömrün bəzəyi, başımızın tacıdır. Qadınsız yox bir həyat. Qadın ömrün gözüdür. Bayramların hamısı qadınların özüdür.